Gürcüstanın ərazisi 69,7 min kvadrat kilometr, Azərbaycanın isə 86,6 min kvadrat kilometrdir. Yəni Azərbaycanın ərazisi Gürcüstandan böyükdür. Əhali sayı isə Gürcüstanda 3 milyon, Azərbaycanda isə 10 milyon nəfərdir. Paytaxt şəhərlərindən gəldikdə isə Bakıda əhali sayı təxminən 2 milyon nəfər, Tbilisidə isə 1 milyon nəfərdir. Azərbaycan göründüyü kimi ərazi və əhali cəhətdən Gürcüstanı üstələsə də, 2019-cu ilin proqnozlarına əsasən resurslarla kasıb Gürcüstanda orta aylık əmək haqqı 395 dollar, resurslarla zəngin Azərbaycanda isə müvafiq göstərici 343 dollar təşkil edir. Gürcüstan vətəndaşları viza olmadan Avropanın 30 ölkəsinə 90-180 gün ərzində səyahət edə bilərlər. O cümlədən Avropa İttifaqına üzvü olmayan İslandiya, Liechtenstein, Norveç və İsveçrədə vizasız ölkələr siyasına daxildir. Amma Azərbaycan vətəndaşlarının bu ölkələrinə getməsinə viza tələb olunur. Düzdür, Azərbaycanın təbii, insan və maliyyə resursu kifayət qədər olsa da, reallıqda Cənubi Qafqazın lider ölkəsi biz yox, Gürcüstandır. 2018-ci ildə Gürcüstana 8,7 milyon, Azərbaycana isə 2,7 milyon turist gəlib. Əhalisinin sayı 3,7 milyon olan Gürcüstanın ildə bizdən 3 dəfə artıq turist ziyarət edir. Turizmin inkişafında ən vacib elementlərdən biri nəqliyyat infrastrukturunun vəziyyətidir. Bakıdan Qırmızı Körpədək uzanan magistral yol rahatdır, genişdir. Çox zolaqlıdır və təbii ki, Gürcüstanın yollarından dəfələrlə təhlükəsiz və üstündür. Azərbaycanda yollar iki tərəflidir, gecə də gündüz də rahat getmək mümkündür. Gürcüstanda belə deyil. Sadəcə yolların ortasından ayrıca zolaq çəkilib və ötmə əməliyyatlarında bir qədər ehtiyatlı olmalısan. Qarşıdan gələn maşınları da gərək nəzərə alasan. Belə ki, bizim yollar həddən ziyadə müasir, Gürcüstanda isə Sovet dönemində olduğu kimidir. Bizim və onların qonaqpərvərliyi arasında elə fərq yoxdur. Gürcüstanda gənclər rus dilinə maraq göstərmirlər. Hamı üçün ingilis dili daha önəmlidir. Yəni, bu dildə danışa bilənlərin sayı çoxdur. Bu cəhətdən Bakı qeyri-adi şəhərdir. Rus dilini bilirsənsə, səni hər yerdə başa düşəcəklər, danışacaqlar və suallarına da cavab verəcəklər. Sıxıntın olmayacaq. Özünü bu şəhərdə qərib hiss edən deyilsən. Belə çıxır ki, biz tolerantlıq baxımından gürcülərdən xeyli üstünük. Əhalisinin sayı bütün Gürcüstan əhalisinə yaxın olan Bakını Tbilis ilə müqayisə etmək doğrudan da ağlabatan iş deyil. Lap düzünə qalsa mənasızdır. Tbilisinin tarixi abidələrinin yaşı bir neçə yüzilliklə ölçülürsə, Bakı minillik tarixə qollarını açan nadir şəhərlərdəndir. Axı Bakının mükəmməl memarlı qabiliyyəti sayılan 110 yaşlı 30 kilometrlik dənizkənarı milli parkını Tbilisinin Kür çayı boyunca yerləşən parkları ilə necə müqayisə edəsən? Gürcüstanın qiymətləri o qədər də baha deyil. 25-50 manat arasında sayılan xərclə restoranlarda nahar etmək olar, şam yeməyə yemək olar. Amma 20 manata Bakı bulvarında yalnız çay süfrəsinə əyləşə bilərsən. Bu ola bilər ki, kənd təsərrüfatı məhsullarının Gürcüstanda bizə nisbətən daha ucuz olması ilə bağlı olsun. Amma gözə görünən odur ki, Tbilisidə büdcəsi zəif turist də az pula yaxşı dincələ bilir. Ona görə də deyirlər ki, Gürcüstan kiçik büdcəsi olan turistlər üçündür. 2018-ci ildə Gürcüstana ən çox turist Azərbaycandan gedib, 1,4 milyon nəfər. İkinci yerdə Rusiya, üçüncü yerdə isə Ermənistandır. Tbilisidə istədiyin qiymətə qalmağa yer tapa bilərsən. 10 manatdan başlayan qiymətlər də var. Çarpayı da ala bilərsən, bir gecəlik mənzil də kirayə götürə bilərsən. Bakıda isə bahalı otellər çoxdur, amma ucuzunu tapmaq o qədər də asan deyil. Yeraltı təbii sərvətlərlə zəif təmin olunmuş Gürcüstan istehlak etdiyi təbii qazın 95%-ni Azərbaycandan alır. Gürcüstanda Nobel, Qızıl Palma, Qızıl Ayı mükafatına heç kim layiq görülmədiyi halda Azərbaycanda Lev Landau Nobel mükafatına layiq görülüb. O, 1962-ci ildə fizika sahəsində Nobel mükafatına layiq görülüb. Həm Tbilisidə, həm də Bakıda mənfi mənzərlər də görmək mümkündür. Məsələn, Tbilisidə çatmağa adamı peşman eləyən dəmir yol vağzalı ətrafındakı gürcü taksi şoförləri ilə 28 may ətrafındakı bizim taksi sürücüləri oxşar mənzərələrdir.